dağının Qaradağlı çayı. Orada can neşeli var ona gidiyor. Aralayın lan da bir şey yine. Olabı şey. Çok maraklı yer. Dünyada daha güzel diyor. Geliriz. Bak şöyle. Gece. Aşağıda yürüyorsa. Bağdır ağaçlar indeler. Yavaş yavaş başlıyor. Çiçeklemeye sonra yapmalar yavaş yavaş başlıyor. Evet. Ama böyle yanında böyle sahneler var. Küllü külfette gelmişiz ki. Meşe de brown değiller ama biz bura gelmemiştik. Bura tam farklıdır. Bura meşelik değiller. Ama bura hele meşe değil. Biz başka yere geçmiştik. Bura çok efendiydi bura. Söçürler yolun ortasına. Ev kent görmüyor. Denize batayım, topaltayım burada el abi. El abi o Duracell, şey, Duracell'in reklamı var ya, tüm sezar yakası. Durum. Pozla durum bana. Meşerlik burası. Ama hala da yerde gazel var. Bir de payız. Ne payız. Ama ağaçtan düzdüşü geçeyim. Ayda geçen yollarda. Demek ki aran yerlerinde de böyle. Meşelikler var. Görünür sırayla ekipler. Ama ağaçlar sonra eğilir. Maşın girer bura. Böyle. Maraqlıdır. Bura Bərdər rayonunun Qaradağlı kəndidir. Əslində Qaradağlı getmir bura. Qaradağlı biraz arxada qaldı. Bura Seyid Yusifli gedir deyəsən, səhv edəmirəmsə. Yəni burada yaşayanlar belə deyək də, bura rayonları bura olan adamlar düzdür, yəqin ki buranı bilirlər. Amma qonaq gələnlər sırf gəlib burada meşəni görə bilərlər. Qəşəng meşədir amma. Yəni dağ meşələri kimi olmasa da burada yəni bir neçə əllə əkilmiş ağızlardır vaxtında. Yerdə elə xəzərlər var ki, elə bil ki payızdır. Əslində yaz gəldiyinə görə heç belə yəni bu hava yoxdur. Çünki
Sağ olsun Mart. Mart'ın içerisine dekabr girdiği için ağaçlar biraz geciktirdi. İtlerin ses gelir. Deyirler ki burada ağaçlarda böyle göy böyle bir şaleler var. Her müharibə gedən vaxtı keçən il bura əsgərləri yerləşdiriblərmiş. Poligon kimi eləyiblər, yoxsa necə belə bir şeydir. Belə ağaclara nişanlar qoyulub. Maraqlıdır. Amma deyim ki, buranın havası əslində sərindir. Çünki Tərtərə yaxındır bu hissədən. Tərtərə də işgal olmuş ərazilərimizə yaxın olduğuna görə oranın havası buralara vurur. Dəniz də təbii ki, sevinir. Rayon görəndə o dəl olur. Amma qəşəng ağacların hündürlüyü çox hündür daha belə baxanda. Çoxdan əkilib, yəqin ki çoxdan sallanmış yədir. Uzunluğu başından axına kimi bir yəqin ki 1 kilometr olar bəlkə də. Çox uzundur. Getdikcə çərlər belə meşəlik kimi. Ha, yayda inşallah gəlib buranı bir daha çəkərik. Yaşılı olan. Bəniz. Xoşuna gəlir bura. Xoşuna gəlir. Yaylamısan sən qol qısanın altında. Elə indi ayağımı içərisi tozla dolacaq. Ay elə gəzirsən, sonra deyəcəksən ki, ayağımı içərisi doldu. Haydi. Bu da uğurumuz. Yarpaqlayanda geçen hocam. Hı? Yarpaqlayanda geçen hocam. Ama öyle bir ki payızdır yerdeki yarpaqları var. Deyirim sağ olsun. Mart'ın içerisinde dekabr girdiğine göre. Bura ne gelirdi? Qaradağlı gelir yoksa? Hı. Cimliydi neydi? Bir tane yazılmış değil orada. Hı, tarafı cicimli. Cicimli. Bura Qaradağlıdır yoksa üsüklü değil. Seyit üsüklü yazılmış değil üstüne bura. Seyit üsüklü o taraf. Bəs neyle yazılıb bura? Deyirəm bir dəfəm gəlir yayda çəkərik. Ağaçlar çoxdandan əkilir burada. Görsən necə hündürdür. Əslində gəlsən də. Elə bir ki o tərəfdən məşəlikdir. Meşəliklər çoxdur. Onu demək ki bu meşəlik uzun gedir də buradan üzə tərəfə. Elə tək bura 1 kilometr olar baxın. Hı, olar. Sərgərdə ağaçlar sıra-sıra əkilirdi. Sıra-sıra əkiblər ha vaxtında. Sonra ağaçlar sonra formasını itirir. Elə bir cəcədən çıxdı da biraz, şey deyirsən. Yəqin oradakı kök atdığını görək. Amma qəşəng. Naydın inşallah. Amma biz getdiyimiz bulaq başdaydı. Oradakı ağaçların eni çox enli idi. Qocaman ağaçlar idi onlar. Oranın səcrəsi çox süper idi. Amma belə uzun deyil. Maraqlı deyil, hava, yas havası. Amma görünüş payız. Yerim ayrı ödəyəm ki, hələ soyuq vurdu deyə ağaclar elə bir ki, gec yarpaqladı. Qəşəng. Sevinənlər silsiləsi. Nədir? Ay, mən də sevinirəm. Çəkdik şəkildə. Ağacın içində var. Siz kəsdəsiniz. Sevinən uşaqlar.
Hamı sevinir. Yaxşı ki evdən çölə çıxırsın. Bu cürə gözəllikləri qoymuşsunuz, təmiz havan gəlmişsiniz buralara. Biz uzağıq o şəhərin kirli havasını duruq. Siz niyə gəlmişsiniz buralara? Oh, əyləndik. İndi gedirik. Uşaq kimi. Çox qəşəngdir burada. Qonaq gedirdik, yol üstü düşdük, buranı da gəzdik. Orada damlar dayanmış, ama indi geçtiler. Baxırlar ki, bunlar xəstədir, bunlar yenir belə. Ağır çəkimdən başımıza xəzəl atırdı. Payızı yaşaya bilməmişik, indi yaşayırıq. Uşaqlar elə əylənir. Yay tətilində də, deyirəm ki, sevin saxlayın ki, yay tətilində də gedəcək gəzməyə. Heç nə, belə dediyimiz kimi. Bura axırı Qaradağlı, Qaradağlı kəndi. Qaradağlı, Qaradağlı kənd meşəsi. Sağ olun. İnşallah sizə bu yaxınlarda qəşəng yerlərə gedəcək. Gözəl videolar çəkəcəm. Məsləhət də görəcəm, hara getmək lazımdır və yaxud da necə eləmək lazımdır. Yəqin ki, çoxlarınız getmişsiniz. Amma hər ehtimala qarşı çəkəcəm, sizə baxarsınız. Çünki çox gözəl yerlər var. Getmək lazımdır. Hələlik, gəlin görüşlərə qədər. Sağ olun. İstirahat edəməyi unutmayın. İstirahat edən insan başlığa yaxşı işləyir. İşlərimizi də uğurlar.